3, 2, 1, 4, 5. Normaldır bax gör. Fokus düzəldi. Bir də fokusu vur. Getdi. Var zəb. Qrafon online'dır. Yay fəslidir. Bəlkə də ona görədir. Bizim videolar o qədər də çox baxılmır. Amma təkcə bizim kanalda bu problem yoxdur. Yəni bu problem bütün YouTube kanallarına aid edilir. Yay fəslində baxışlar azalır. Amma əsas bizim baxışların az olmasının səbəbi elə bil sizin bizim videoları paylaşmamağınızdır. Qrafonun hansı videosunu maraqlı hesab edirsinizsə, o videonu mütləq paylaşın. Paylaşın ki, həm abunəmiz artsın, həm də baxışımız artsın. Bu videonu abunəsiz izləyənlərə isə onu demək istəyirəm ki, 28 iyul 2025-ci il tarixdə Mənə Tabana hədiyyə challenge-inə start verəcəm. Bu challenge-də Qrafon abunəçiləri bax bu hədiyyələrdən birini qazanacaq. Bunun üçün nə etmək lazımdır? Əlbəttə ki, Qrafona burada, Telegramda, Instagramda və TikTokda abunə olub 28 tarixində məni tapıb və həmən hədiyyələri qazanmaq olar. Bir sözlə bu videonu paylaşın və abunəmizi artırın. Abunəsiz olanlar isə Mənə Tabana hədiyyə challenge üçün mütləq abunə olmalıdırlar. Bu günlər sizə hansı xəbərləri çatdıracağım? 10.000 mAh akkumulyator tutumlu smartfon. Yox, powerbank yox, smartfon. Google Pixel 10 smartfonları hansı dizaynda olunması tam olaraq açıqlandı. Google Pixel Fold qatlanan smartfonlarında qeyri-adi rəng və heç bir qatlanan smartfonlarda olmayan maksimal tutumlu akkumulyator. Nazik smartfonlar uğrunda ölümdürüm mübarizəsi hələ də davam edir. Samsung isə təslim olmaq istəmir. Galaxy S26 Edge daha nazik olacaq. Xəbər başlıqlarına görə bu videonu elə indidən like edirsiniz. Komment yazmaq isə mütləqdir. Videonu paylaşsaz çox əla olar. Hər birinizə xoş izləmələr. Çay, kofe, yemək yanınızda nə isə varsa mən başladım. Əvvəllər belə böyük Nədir? Sizin internetdə bu gündədir, donmalar və kəsilmələr var. Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, Ayzağ, bütün internet provayderləri eynidir. Start Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə professional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və professional texniki servis ancaq və ancaq Start Telekomdadır. Start Telekom dost kimi dost internet provayderi. Biz isə davam edək. Əvvəllər belə böyük tutumlu ancaq powerbanklar var idi. İndinin özündə də powerbanklar var, yəni 10.000 mAh powerbanklar almaq olar. Bəli, əvvəllər elektrotexnika sərgilərində hətta 20.000 mAh akkumulyatora sahib olan smartfonların eksperimental versiyaları təqdim olunurdu. İndi isə normal form faktorlu 10.000 mAh akkumulyatora sahib olan smartfonların təqdimatlarına hazırlaşırlar. Insiderlər bunun kərpic deyil. Belə bir tutumlu, çox nazik smartfon olduğunu iddia edirlər. Insider, Digital Station-a görə 2026-cı ilin birinci yarısında 10.000 mAh batareya malik ilk kütləvi smartfon bazara çıxarıla bilər və gözləntilərin əksinə olaraq kifayət qədər nazik olacaq. Device hazırda sınaqlardan keçirilir və qalınlığı cəmi 8,5 mm olduğu iddia edilir. Demək olar ki, iPhone 16 Pro Max kimi. Çox güman ki, söhbət Realme-dən gedir. Çünki şirkət əvvəllər ciddi konseptini 10.000 mAh batareya ilə nümayiş etdirib. Belə smartfon silikon karbon anod əsasında yeni nəsil akkumulyatorlardan istifadə edəcək. Bu texnologiya ənənəvi qrafit akkumulyatorlardan 10 dəfə nazik tutumu təmin edir. 372 qramda 4200 mAh qədər akkumulyator tutumu. Məsələn, Realme prototipi 887 Watt-saat sıxlığı olan elementlərdən istifadə edir ki, bu da hətta nazik korpusda böyük batareya tutumunu yerləşdirməyə imkan verir. Artıq Çində Honor Power kimi 8000 mAh batareya tutumlu və 8 mm korpusa malik device'lar buraxılıb. Əgər Realme 10.000 mAh tutumlu kommersiya smartfonlarını təqdim etsə, bu batareya ömrü və daşınma arasında seçim etmək məcburiyyəti qalmadığımız avtonom device'ların yeni dalğasının başlanğıcı ola bilər. Google Pixel 10 seriyasının təqdimatı avqustun 20-sində baş verəcək. Google Pixel 10-un hansı dizaynda olmasını isə Google özünün təqdim etdiyi teaser reklamında, teaser videosunda tam açıqlayıb. Google Pixel 10 Pro-nun arxa tərəfini göstərən 13 saniyəlik qısa teaser yayımladı. Videonun əvvəlində 10 rəqəmi göstərilir. Sonra bu rəqəm smartfonun kameralarına çevrilir. Daha sonra isə gadjetin özü göstərilir. Xüsusiyyətlərə gəldikdə isə onlar insiderlər sayəsində çoxdan məlumdur. Yeni məhsulun texniki əsasını Google Tensor G5 prosesoru təşkil edəcək. O 16 GB RAM ilə təndamda işləyəcək. Yaddaş tutumu 128, 256, 512 və 1 TB olacaq. 4870 mAh batareya, 29 vatlıq naqilli və 15 vatlıq naqilsiz zaryadkanı
dəstəkləyəcək. Smartfon 2856-nın 1080 piksel, 120 Hz və 3000 nit parlaqlığa malik 6.3 inçlik LTPO OLED ekrana malikdir. Ekran Gorilla Glass Victus 2 ilə qorunur. Arxa kamera üçlüdür. 50 megapiksellik əsas, 48 megapiksellik geniş bucaqlı obyektiv və 48 megapiksellik telefoto obyektiv. Selfie kamera 42 megapikseldir. Gəlin indi isə Google-un qatılan smartfonları, yəni Google Pixel Fold haqqında olan infosıntılar haqqında məlumatı sizə çatdırım. Flaqman Moonstone, Aydaşı və Jade nefrit versiyalarındadır, lakin klassik qara və ağ olmadan təqdim ediləcək. Yeni Google gadgetlərinin qarşıdan gələn təqdimatı ərəfəsində insiderlər Pixel 10 Pro Fold-un rənglərini açıqlayıb. Məlum olduğu kimi flaqman məhdud paletralarda buraxılacaq. İstifadəçilər yalnız 2 rəng variantından çıxış əldə edəcəklər. Aydaşı parlaq çərçivə ilə tünd mavi boz və Jade qızıl aksentli yumşaq yaşıl püstə. Bu nəsildə nə klassik obsidian, nə də ağ farfor təqdim edilmir ki, bu da Fold-u Pixel 10 xəttinin qalan hissələrindən fərqləndirir. Şayiələrə görə Pixel 10 Pro Fold nazik çərçivəli 6.14 inçlik xarici displey, yeni şarnir və Tensor G5 çipi alacaq. Akkumulyator tutumu 5015 mAh təşkil edəcək ki, bu ABŞ-da rəsmən təqdim edilən qatılan smartfonlar üçün rekorddur. Nazik smartfonlar, bunun nə trend olduğunu hələ də anlaya bilmirəm. Deyə bilmərəm bu yaxşıdır yoxsa pis. Samsung demək olar ki, bu yaxınlarda Galaxy S25 Edge təqdim etdi və ən nazik smartfonu 5.8 mm. Amma buna baxmayaraq artıq daha da nazik olan Samsung Galaxy S26 Edge haqqında, yəni Edge-in istehsalı haqqında düşünür. S25 Edge-in fəlakətli buraxılışından sonra şirkət səhvlərini düzəltməyi istəyir. Bu il buraxılan Samsung Galaxy S25 Edge bazarda ən nazik flaqmanlardan biri hesab olunur. Cəmi 5.8 mm və çəkisi 163 qram. Lakin şirkət dizaynına görə, xüsusən də batareyanın ömrü üçün çox şeyləri qurban verdi. Onun 3009 mAh batareyası aktiv yükə tab gətirmir. Bu $1100 qiymətində sadəcə olaraq qəbul edilməzdir. Lakin bu növbəti nəsildə dəyişəcək. Insider IC Universe-ə görə Galaxy S26 Edge daha da nazikləşəcək, lakin eyni zamanda daha tutumlu akkumulyator alacaq. Görünür Samsung çəkisini artırmadan böyük tutumlu akkumulatoru ultra nazik korpusa inteqrasiya etməyin yolunu tapıb. Bundan başqa Samsung Plus modellərindən imtina edərək Galaxy S xəttinin azaltmağa çalışır. Buna görə də Galaxy S26 Edge sərfəli və daha uğurlu device ola bilər. Nazik smartfonlar kimə lazımdır axı? Nazik smartfonlarda əlbəttə ki, akkumulyator ömründən ümumiyyətlə danışmaq lazım deyil. Smartfonlar nazikləşir, amma onların bir zaryadkadan yaşama ömrü qısalır. Düzdür, əgər belə bir nazik korpusa maksimal ölçülü, məsəl üçün 5000 və 6000 mAh-lıq akkumulyator yerləşdirmək mümkün olarsa, mən belə smartfonları qəbul edə bilərəm. Amma indiki dövrdə isə bunu aktual hesab etmirəm. Siz deyin, belə bir nazik smartfonları qəbul edirsiniz yoxsa yox? Məsəl üçün, Apple-ın yaxın vaxtlarda iPhone 17 Air təqdim olunacaq. Eyni zamanda Samsung-un Galaxy S25 Edge. Öz fikirlərinizi kommentlərdə yazın. Yəni sizə nazik smartfonlar xoşdur, yəni onu alardınız, yoxsa adi form faktorlu smartfonları. İndiki dövrdə smartfon istehsalçıları yenilikləri çox az halda özlərinin yeni device'larına tətbiq edirlər. Ola bilsin ki, texnoloji bir tüpüqə yaxınlaşmış, ola bilsin ki, texnoloji yeniliklər yoxdur və yaxud da ki, var, smartfon istehsalçıları simiclik eləyir. Bunu deyə bilmərəm. Amma onu bilirəm ki, smartfon istehsalçıları öz device'larına mütləq istehlakçı maraqlarını cəlb etməlidirlər. Bunun üçün nə etməlidirlər, onlar özləri bilir. Bugünlük isə bu qədər. Düşünürəm ki, çox maraqlı video oldu. Əgər elədirsə bu videonu mütləq like edirsiniz. Komment yazmağı da unutmursunuz. Paylaşsanız çox minnətdar olaram. Bu videonu abunəsiz izləyənlər isə demək istəyirəm ki, 28 iyul tarixdə, yəni 28 iyul 2025-ci il tarixdə mənə tapana hədiyyə challenge-ına start verəcəm. Bu challenge-də Qrafon abunəçiləri bax bu hədiyyələri qazana biləcəklər. Bunun üçün nə etmək lazımdır? Əlbəttə ki, Qrafona burada, Telegramda, Instagramda və TikTokda abunə olub 28 tarixində məni tapıb və həmən hədiyyələri qazanmaq olar. Mənə tapana hədiyyə challenge-nə Qrafonun Instagram və Telegram kanallarında video paylaşaraq start verəcəm. Kanalımızda daha çox maraqlı videolar var. Siz bu videolara baxmaqda, videoları like edib komment yazmaqda və ən əsası kanala abunə olmaqda davam edirsiniz. Mən isə YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram. Eğlendirir Grafon, abunenizi gözleyin. Comment yazdın süper, Grafon'a hoş geldin. Grafon eğlendirir Grafon, abunenizi gözleyin.